Zarafat zarafat əsl bayram əhval ruhiyyəsində keçəcək. Kimin papağı yiyəsiz qalacaq? Ya abicim, ya qutluyorum ya. Yaşım bilmirəm, bunun başı mənə maraqlıdır. Kim kimə söz atacaq? Bayramda barışmadınsa, 7 il barışmayacaqsan. Bunu mənlə heç kim barışdıra bilməz. 18 mart. Qapını açıb bağladılar qəflətən. Oturmuşdum bu dayana tağ başında. Saat 22:15-də Zarafat Zarafatda.